Zakir Həsənov öz işini yaxşı görmür. Çünki onun həmi vəzifəyə gətirdiyi adamlardan çox ciddi narazılıq var. Orduda həddən artıq güclü korrupsiya var, rüşvət var. Yəni burada həbslər də bunu göstərir və bu adamın həm qardaşı orada iştirak edir, həm bacanağı, həm qohum ağrəbəsi. Yəni bu orduda həddən artıq ruh düşkünlüyü yaradır. Dəyərli izləyicilər, Kanal 13-ün efirində sizləri salamlayıram. Efirdə mən Şamiyyəmin sizinləyəm. Qonağım isə politoloq Cümşüd Nuriyevdir. Cümşüd müəllim, xoş gördük sizi. Xoş gördük sizləri və tamaşaçıları salamlayıram. Təşəkkür edirəm. Cümşüd müəllim, bilirsiniz ki, Azərbaycan çox mürəkkəb regionda yerləşir. Şimaldan Rusiya, cənubdan İran, qərbdə və cənub-qərbdə Ermənistanın əhatəsindədir. Göründüyü qədər Azərbaycan hazırda Rusiya və İranın hədəfindədir. Çox güman ki, müşahidə etdiniz bu yaxınlarda Rusiya prezidenti Vladimir Putin və Türkiyə prezidenti Rəcəb Təyyib Ərdoğanın səfəri zamanı İran ali dini lideri Əli Xamneyinin Azərbaycana qarşı açıqlamaları da bunu söyləməyə imkan verir. Hazırda qeyd etdiyim ölkələrin Rusiya və İranın Azərbaycanda stabilliyi pozmaq cəhdləri, ictimai siyasi vəziyyətdə qarşılıqlıq salmaq cəhdlərini necə qiymətləndirirsiniz? Səndə Rusiya ilə İranın fəaliyyətini Azərbaycan tərəfi çox yaxşı bilir. Ermənistan bizə məlumdur, çünki son 100 il ərzində, daha doğrusu 1828-ci ildən bəri Azərbaycanın başına gələn bütün bəlaların arxasında bu və ya digər formada erməni təxribatları durur və bu təxribatların həyata keçirən də bir mənalı şəkildə Rusiya imperiyası, Rusiyanın imperativ maraqlarıdır. Bugün də həmin siyasəti davam elətdirmək istəyir. Xüsusilə ki, 2020-ci il 44 günü müharibədən sonra Ermənistan və onu dəstəkləyən qüvvələrin bu məqlubiyyətin nəticəsindən həddən artıq narazıdırlar. Yəni, bunlar gözləmirdilər ki, Azərbaycan ordusu bugünə qədər mif yaradılmış bir Ermənistanı nəinki məğlub eləyəcək, Ermənistan kapitulyasiya haqqına imza atmaqdırmağa belə məcbur eləyəcək. Ona görə də həmi Cənubi Qafqazda olan geostrateji vəziyyət, həm Azərbaycan strateji mövqeyi, həm Azərbaycan dövlətinin yürütdüyü xarici siyasət, son zamanlar Azərbaycan-Türkiyə duetinin bölgədə gördüyü işlər, bütün bunların fonunda təbii ki, həm Rusiya narahatdır, həm İran narahatdır. Rusiya anlaşılandır, çünki imperiya olan bir dövlətdir. İranın Azərbaycanın qısqançlığından arxasında da başqa maraqlar durur. İran tarixən, yəni ən azı son minillik tarixinə görə kuşlara minnətdar olmalıdır. Bunu mən demirəm, bunu Bartolt deyir. Bartolt İran tarixini yazan ən güclü şərqşünaslardan biridir. Və adam bir mənalı şəkildə göstərir ki, 930-cu ildən 1935-ci ilə qədər, yəni 1000 ildən artıq bir müddətdə İranın dövlət kimi qalmasında bir mənalı şəkildə türklərin rolu danılmazdır. Amma çox təəssüf ki, hal-hazırda Fars başlılar və Rus başlılar bir araya gəliblər. Əsas məqsəd də Azərbaycanın hazırki durumundan yararlanma, daha doğrusu Azərbaycanı bu və digər cəhətdən siyasi stabilliyi pozmağa məcbur eləmək və Azərbaycan daxilində qarşılığı yaratmaq istəyirlər. Rusiya bunu Ukraynadakı məğlubiyyətinə görə həyata keçirmək istəyir. Çünki Rusiya bir mənalı şəkildə siyasi cəhətdən Ukraynada məğlub olur və dünya dövlətləri tərəfindən sanksiya ilə üzləşir. Eyni sanksiya ilə də İran yürütdüyü siyasətlə üzləşib və bunların bir növ bu eyni dərddə olmaları, yəni sanksiya məruz qalmaları bir müstəviyə çəkir. Və nəzərə alsaq ki, Farsla Rusla həmişə Türkiyə sevməyiblər, yəni bunlara siyasi qısqanclıqla yanaşıblar. Ona görə bu məsələlər gözlənilən idi. Amma müharibə dövründə, yəni mən tamaşaçılara bir şey açıqlamaq istəyirəm ki, bu 30 illik işğal dövründə İran həmişə Ermənistanın yanında olub. İstər Xocalı qırğının törədilməsində İranın böyük xidməti var, istər Şuşanın Laçının getməsində İranın böyük xidməti var. Hətta
vertolyot fırlandı, onun asalanın üzvlərin İran belə qaçırdı. Bu məlumatların hamısı bizdə var, amma müharibə dövründə bunların ən böyük xəyanəti ondan ibarət oldu ki, Azərbaycan sərhəd qoşunları Cəbrayılın azad olunmasının istiqamətində döyüşlər həyata keçirərkən, deməli, bunlar xüsusi cihazlar yerləşdirməklə Azərbaycan ordusu qüvvələrinin bir-birinə rabitə əlaqəsini pozmağa başlayıblar. Və bunu görən cənublu qardaşlarımız, onlar araz boyu düzülüblər və qışqırıqlarla Azərbaycan ordusunu istiqamətləndiriblər ki, hansı istiqamətdə ermənilər var, o istiqamətdə getməyin. Çox böyük xidmət göstərirlər. Bunu bir komandir mənə danışdı. Yəni, heç olmasa İran bundan utansın və indi Xamneyinin də bu cür yəni, sərsəm ideyaları gündəmə gətirməsinin arxasında məhz İranın bu maraqları durur. İran həm istəyir ki, Cənubi Azərbaycanda ümumiyyətlə bu məsələlər, biz Cənubi Azərbaycanla bağlı heç bir məsələni gündəmə gətirməyək, cənublu qardaşlarımızın hüquqları pozulsun və eyni zamanda onlar burada ölkənin içində ölkəni qarışdırmağa çalışırlar. Çünki Rusiyanın birbaşa təsiri Azərbaycanda o qədər də güclü deyil. Var, birincisi Azərbaycan sərhədləri bağlayıb deyə Azərbaycana girə bilmirlər. İkincisi də ki, Rusiya həmişə ilanı Seyid Əhməd əlinə tutur. İndi çox təəssüf bunu Seyid Xameyninin əli ilə tuturlar bu ilanı. Çalışırlar ki, Azərbaycan daxilində qarşılıq yaratsınlar. Bir özləri kimi səviyyəsiz adamlarla yeni bir kərəmə dövləti düzəltmək istəyirlər. Yəni bu kərəmə dövləti nədir? Bunu bir şahın xacəsini oxşayan bir adam gündəmə gətirir. Bunu da qoyulan bir tərəfə. Amma bütün hallarda İran hələ də öz xəyanətkar siyasətindən əl çəkmir. Ən çox da Azərbaycan ərazisində olan fars dilli etnik qruplardan yararlanmağa çalışır. Onları ələ alırlar, təbliğat aparırlar. Və bu azmış kimi indi artıq Lavrov gəlib gedəndən sonra da Rusiyanın etnikləri yayılan Azərbaycan bölgələrində də təbliğatlar, xüsusən şimal bölgəsində, Şəki-Zaqatala bölgəsində bunlar yenidən fəallaşmağa çalışırlar. Burada əsas məqsəd nədir? Azərbaycanın hal-hazırda yürütdüyü siyasət bunları qane eləmir. Qarabağdakı məğlubiyyət bunları qane eləmir. Eyni zamanda Azərbaycan-Türkiyə məsələləri, türk dilli dövlətlərin bir araya gəlməsi, Turanın yaranması, yəni gələcəkdə yaranma ehtimalının olması. Yəni bütün bunlar həm İranı, həm Rusiyanı, həm də Ermənistanı çox narahat edir. Ona görə Azərbaycanda ilk dəfədir ki, yəni son zamanlar İran başdılar, erməni başdılar və Rus başdılar bir araya gəliblər. Məqsəd bu koalisiyanın 5-ci kolonun əsas məqsədi Azərbaycana qarşı durma yaratmaq, bundan istifadə eləmək və Azərbaycan hakimiyyətinin dəyişdirmək istəyirlər. Yəni mən doktorluq işimdə, yəni üzr istəyirəm, bu bir qədər düzgün deyil, amma məcburam bunu demək, mən siyasi sabitliyin pozulması yollarından doktorluq işi hazırlamışam. Əsas ən çox iqtisadi amillərin siyasətə necə təsir edir? Bir 35 çevriliş baş vermiş ölkələri araşdırmışam. Hal-hazırdakı vəziyyət Azərbaycanın 91-92-ci illərin vəziyyətinə oxşuyur. Yenə də Azərbaycanda qarşı durma yaratmaq istəyən qüvvələr var. Yəni o vaxtı Azərbaycanın xaricdə bu qədər 5-ci kolonu yox idi. Amma indi təəssüf ki, həm ölkə daxilindəki 5-ci kolon, həm onların uzantıları olan ölkə xaricində olan 5-ci kolon üzvləri Azərbaycanla bağlı hər cür hədiyanlar söyləyirlər. Yəni biri çıxış eləyir ki, Rusiyada hərbiçilər hazırlanır, amma adın demir. Bəli, elə yeyə gəlmişkən təhlükəsizlik eksperti Ərastun Oğuzlu qeyd edir ki, Rusiyada Azərbaycana qarşı diversant qruplar hazırlanır və bu qruplar İranda təlim keçirilir. Bu məlumatın sizcə bir əsası ola bilər mi? Nə dərəcədə doğrudur bu? Yox, məlumat əsasıdır, amma təəssüf ki, onun kimlər həyata keçirilməsi barədə açıqlama vermir. İndi Amerikadan oturub onu mən də deyə bilərəm.
Ama bütün hallarda bu Azerbaycan torpağının yetiştirmesidir. Gerek o açıklamanı axıra kadar vereydi. Ve bununla da insanlarla korkutmağa ihtiyaç yoktur. Eğer orada her hansı bir hərbi dəstələr hazırlanırsa, Azerbaycan tarafına açık şekilde malumat verilmeli. Tabii ki, Ərəstin Orucunun təhlükəsizliyini Amerikan təhlükəsiz orqanları təmin edir. Təsadüfən gedib ora çıkmıyor ki. Yani bu adamın orada oturmasının da səbəbləri var. Kimler aparıb, neysə. Bu tamam ayrı bir mümkün. Ama bütün hallarda yarımçıq informasiya verir. Gerek informasiyanın tam açıqlamalıdır. Bəli, belə bir şey, yani Azerbaycan təkcə Ərəstin Orucu, Azerbaycan mediasına da belə fikirdə səslənir. Xüsusilə Rusiyada yaşayan Azerbaycanlıların buna təhrik eləyirlər. Orada onbaşılar, yüzbaşılar yaradılır və həmən dəstələrin də marağı odur ki, onlar Azərbaycana gəlsin. Yəni bunu niyə afrazən açmırlar, mən bilmirəm, amma əsas məqsəd ondan ibarətdir ki, Azərbaycanın Qarabağdakı qələbəsini əlindən almaq istəyirlər. Çünki bu yolla iki dəfə həm 92, həm 93-cü il dövlət çevrilişlərində ermənilər Azərbaycan torpağını işğal eləyə biliblər. Yenə də köynə yəni simə keçiblər. Yəni siz özünüz də qeyd etdiniz ki, hakimiyyəti dəyişdirmək, çevriliş etmək cəhdləri var. Bu Rusiya İran tərəfindən ehtimal olunur, yoxsa necə? Ümumiyyətlə bu yaxın vaxtlarda bu çevriliş ehtimalı var mı və bu mümkündür mü? Çevriliş ehtimalı var, amma mümkün deyil. Burada əsas məqsəd Azərbaycanın daxilində qarşı duruma yaratmaq. Yəni ilk dəfə bu sos siqnalın bir ses speaker Adil Əliyev verdi. O müsavat olma açıqlamasında Ramiz Mehdiyevin bu işlərə rəhbəri elədiyi gündəmə gətirdi. Adil Əliyev dövlət adamıdır. Dövlətin adından danışdığına görə bu komanda kimlər daxildir, bunları geniş aça bilmir. Yəni ona görə də o cəmiyyətə bir xəbərdarlıq elədi ki, cəmiyyət bu məsələlərə hazır olsun. Yəni buna görə ona minnətdarlıq düşür. Və hakimiyyət daxilindəki qruplaşmalar, bu fakt mövcuddur. Burada əsas qruplaşmalar İlham Əliyevdən çox Mervan Əliyevdən əleyhinədir. Yəni bu müəyyən bölgədən olan qruplar Mervan xanımı qəbul eləmək istəmir. Daha doğrusu 2017-ci il fevral ayı 21-dən 22-sindən, yəni bir gün sonra Ramiz Mehdiyevin komandası bu işə başladı. Yəni 5 il yarımdır. Ancaq Mervan xanımın əleyhinə təbliğat apardır. Eyni zamanda onun dəstəklədiyinə görə cənab prezidentə də hücumlar təsadüfi deyil. Burada məqsəd ayrı şeydir. Bunlar yerribazlıq elədiyinə görə Mervan xanım bunun əleyhinədir. Cənab prezident də bunun əleyhinədir. Amma bunlar bu 28 ildə o qədər ciddi oturuşa biliblər ki, artıq 29-cu ildir. O qədər ciddi oturuşublar ki, burada. Yəni, üzrüstüyə, belə desək, sizin sözlərinizə istinad etsək, eyni zamanda mediada və sosial şəbəkədə yazanlara istinad etsək, Paşayevlərlə Naxçıvan klanı arasında mübarizə gedir. Əslində, təkcə Paşayevlər böyük. Yəni, siz Paşayevləri dilə gətirirlər. Paşayevlərdən hakimiyyətdə bir Mehriban xanımdır. Başqa heç bir Paşayev yoxdur hakimiyyətdə. Naxçıvan klanından da çox burada, yəni əslində Naxçıvanlar özü bir böyük dəstə Mehriban xanımın prezidentin yanındadır. Başqa bir dəstə Ramiz Mehdiyevindir. Əsas burada toqquşmanı yaradan da Ramiz Mehdiyevdir. Onun tərəfdarlarıdır. Və burada təkcə Naxçıvanlar iştirak eləmir. Azərbaycanın demək olar ki, bütün bölgələrində Ramiz Mehdiyevin adamları yerləşdirilib. İcra başçıları, aşağıdan yuxarı polis rəisləri, hüquq mühafizə orqanlarında çox adamı var bunun. Yəni hamısını yerləşdirib. Parlamentdə kifayət qədər adamları var. Və hökumətdə də adamları var. Bunların əsas məqsədi bir növ prezidentə təzyiq eləməklə onu daimi təzyiq altına saxlamağa çalışırlar və burada başqa bir argument tapdırlar. Yəni, Paşayevlərin hakimiyyəti yoxdur Azərbaycanda. Bəli, müəyyən adamlar var.
Ama mətbuat yazır üzüstüyəm ki, Paşayevlərlə Naxçıvan klanı arasında mübarizə gedir. Məsələn, Naxçıvan klanı Ramiz Mehdiyevə görə Naxçıvan klanın digər buna qoşulmayan Naxçıvanları cəlb eləmək üçün bu bir yondur, bir üsuldur istifadə eləməyə çalışırlar. Paşayevlərlə Naxçıvanlar arasında elə bir ciddi problem yoxdur. Ramiz Mehdiyevin klanı ilə var. Çünki Ramiz Mehdiyevin bütün kadrları istər ölkə daxilində həm qazilərlə bağlı, həm şəhid ailələrlə bağlı, həm dövlətin öz funksiyalarının yerinə yetirməsi ilə bağlı çox ciddi problemlər yaradılar dövlət üçün. Və bunlar vəzifələrdə yerləşdirildiyinə görə də onların harada olması rol oynamır. Yəni, elə böyük Naxçıvandan elə böyük vəzifələrdə ciddi adamlar yoxdur. Yəni, bu diqqəti yayındırmaq üçün olar. Bu yaxınlarda bilirsiniz ki, Dövlət Kömürlük Komitəsinin sədri Səfər Mehdiyev vəzifəsindən azad olundu. Bu elə bu klanlar arası mübarizənin nəticəsi yoxsa necə? Yox, o prezidentin etimad elədiyi adamlardan biriydi. Onun özündən çox onun yanındakılar Səfər Mehdiyevi pis vəziyyətə qoydular. Çünki o qədər inanmışdı ki, elə bilirdi orada rüşvət məsələsi yoxdur. Amma Dövlət Təhlükəsizlik Xidməti sənədləri ələ keçirdi. Onun bu açılacaq arxasında onun çox şeylər var. Yəni, əgər bir generalın əli ilə ancaq vergidən 6 milyon manat yayınıbsa, bu deməkdir ki, orada minimal olaraq 30 milyonluq rüşvət var. Yəni, pul yeyilib o qədər. Və bu, onsuz da bu açılacaq. İndi Maliyyə Naziri də girib ora. Bu, Səfər Mehdiyev, yəni, niyə ancaq Naxçıvanların lideri deyil ki, Naxçıvandan, əgər hökumətin götürsə, Naxçıvanlar hökumətdə cəmi 25% təşkil edir. Yəni, 4-dən 1. Ona görə bunu bu şəkildə Naxçıvanları şirtməklə, qabartmaqla, qarşıdurma yaratmaq, bəli, bu Ramiz Mehdiyevin əlinə işləmək bir şeydir. Əslində, elə burada Azərbaycanda tribalizm güclüdür. Yəni, qohum ağrəbə tayfa siyasəti var. Eyni tayfalardır. Nazirliklərə fikir verin. Nazir, yəni çoxu gələn kimi nazir işi adicə bir təşkilatlara baxın. Ən çox öz yerlərin götürürlər. Bu psixologiyadan biz qurtarmalıyıq. Və Mehriban xanım da bunu istəmir. Ki, yəni kim olur olsun, gəlmişsən, sən dövlətin verdiyi tapşırıqları icra eləməlisən. Ay, bu mənim yerimdir, bu dostumdur, bu qohumumdur. Yəni, Azərbaycanda nə qədər vəzifədə qudalar, rəblümə, nədən ancaq varlıların uşaqları bütün vəzifələr tutmalıdır? Niyə dövlət məmurların uşaqları bu proses davam eləməz? Sovet vaxtı da bunlar, müstəqillikdə də bunlar. Əvvəl babaları, oğulları, indi nəvələri, bu düzgün deyil. Yəni, cəmiyyət bunu qəbul eləyə bilmir. Yəni, əgər cəmiyyətdə istəyirlərsə ki, bir haqq ədalət olsun, o bölgələri nəzərə almaq lazım. Azərbaycan böyük bölgələrinə təmsilçi yoxdur ki, hakimiyyətdə. Yəni, məsələn, mən bu yaxında Qafda oldum. O bölgədə hamı seçilmiş deputatlardan həddən artıq narazıdır. Heç biri yerli adam deyil. Və yaxud orada yaşamırlar. Yəni, Bakıda yaşayan əslən başqa bir bölgədən olan, məsələn, Kamala Əliyeva. Onu Qaxzaqatala cəmatı, daha doğrusu, heç görməyiblər. Yəni, əgər bir deputat ki, yerli deyilsə, cəmatı tanımırsa, o millətə nətər xidmət eləyə bilər? Çünki Ramiz Mehdiyevin adamdır, o işlər də elə. Yəni, Mehriban xanım bu tip məsələlərin əleyhinədir. Burada artıq bilirsiniz, yer məsələsindən çox bir mənalı şəkildə tayfa məsələsi var. Və hələ də dövlət məmurları mağara psixologiyasından işləyirlər. Sümşüt müəllim, Səfər Mehdiyevdən sonra daha çox hansı nazirin və yaxud komitə sədrinin vəzifəsindən azad olması ehtimalı var? Mətbuatda daha çox onu da qeyd edim ki, hazırda Fövqəladə Hallar Naziri Kəmaləddin Heydarovun və Müdafiə Naziri Zakir Həsənovun adı hallanır ki, bunların vəzifədən getmə ehtimalı var. Valla, o prezidentin səlahiyyətindədir. Əslində, təbii ki, onun səlahiyyətindədir. Yəni, ehtimallarımızı Mediada bu məsələləri gündəmə gətirir. Müdafiə Nazirində ciddi problemlər var. Fövqəladə Hallar Nazirində elə bir ciddi problem yoxdur. Adam sıfırdan bir nazirliyi yaradıb. İndi ona hücumlar var.
Kemalettin Heydarov prezidentdən sadiq adamlardan biridir. Yani bunun başqa müstəviyə keçirilməsinin arxasında başqa bir məsələ durur. Mən istəmərəm ki, elə məsələlər var, bunlar cəmiyyətə açıqlanmasını hələ tezdir. Amma Kemalettin Heydarovdan bu millətə, bu dövlətə ziyan gəlməyəcəkdir. Zakir Həsənov öz işini yaxşı görmür. Çünki onun həmi vəzifəyə gətirdiyi adamlardan çox ciddi narazılıq var. Orduda həddən artıq güclü korrupsiya var, rüşvət var. Yəni burada həbslər də bunu göstərir və bu adamın həm qardaşı orada iştirak edir, həm bacanağı, həm qohum ağrəbəsi. Yəni bu orduda həddən artıq ruh düşkünlüyü yaradır. Amma ben Zakir Həsənovun daha çox hakimiyyətdən getməsində maraqlıyam. Çünki yeni qüvvələr gəlməlidir. Amma heç adı çəkilməyən Kənd Təsərrüfatı Nazirliyi. Bu nazirlik tamamilə dəyişdirilməlidir. Yəni dünyada gedən hal-hazırda qlobal ərzaq problemi, 4 ildə Azərbaycan iqtisadiyyatına heç bir şey verməyən bir nazirliyin orada qalması, yerindən qalması düzgün deyil. Adam peşəkardır hüquq sahəsində. Aqrar sahə spesifik sahədir. Mən bir şey başa düşə bilmirəm ki, bu laf tutalımlara təklif olunur. Bu bilmədiyi işə bu adamlar niyə gedirlər? Deməli, bunlar kariyeristdirlər, başqa bir şey yoxdur. Nə özü də, nə mavinlərin heç birinin kənd təsərrüfatından xəbəri yoxdur. Yəni, bu ola bilməz. Bu spesifik sahədir. Ona görə də batır o sahə. Azərbaycan vaxtının həm taxıl istehsalında, həm digər kənd təsərrüfat məhsullarının istehsalında kifayət qədər özünü təmin edirdi. Heydər Əliyevin vaxtında Azərbaycan büdcəsinin 45% kənd təsərrüfat məhsullarının hesabına formalaşır. Yəni, hal-hazırda büdcənin 10-15% arasında kənd təsərrüfatından gəlir var. Yəni, bu ola bilməz. Yəni, bura milyardlar qoyulur, ortada heç bir şey yox. DTX ora girməlidir. Orada çox böyük yeyintilər var. Yəni, İnam Kərimovun fəaliyyətini təqdir etmirsiniz, belə adım. İnam Kərimovun fəaliyyəti yoxdur, kənd təsərrüfat sahəsindən fəaliyyəti yoxdur. Asan xidmətinə nə qədər böyük uğur qazanmışdırsa, onu kənd təsərrüfat nazirliyi çox asanlıqla itirdi. Bu bir mənalıdır. Yəni, mənim ona şəxsi heç bir problemim yoxdur, amma adam işi bilmir, o mümkünsüzdür. Dediniz, korrupsiya var, yeyinti var, bunu nə ilə ispat eləmək olar? Artıq faktların hamısı ortaya qoyulub. Burada ispatı ehtiyac yoxdur ki, alınan kombaynlar, 200 minlik kombaynları 1 milyona, 1 milyon 200 minə rəsmiləşdiriblər. Xaricdən cins mal qara alıb getiriblər. Bu cins mal qaraların hamısına baxın. Bunlar 15 minə, 10 minə alınan mal qaralar 3 aydan sonra ətliyə verilir. Çünki nə onların Azərbaycana adaptasiyası fikirləşən var, nə Azərbaycana gətirilən istəyir kros quşçuluq olsun, istəyir cins mal qara olsun, istəyir digər sahələr olsun, bitkiçiliyin digər sahələri olsun. Onlar Azərbaycanda sınaqdan keçiriləndən sonra əkilməlidir. Onlar elə ancaq qul xatirinə gedirlər, müqavilə bağlayırlar. Çinin şəraiti ilə buranın şəraiti bir deyil ki, Çindəki pambıq ucağda bitməz. Yəni, bu təkcə o sahədə deyil ki, taxılçılıqda da həmin şeydir, digər sahələrdə də həmin şeydir. Yəni, Azərbaycan kənd təsərrüfatı nə qalıbsa, ancaq yerli fermerlərə, sahibkarların ümidinə qalıb. Ona da bunlar mane olurlar. Yəni, dövlətin ayırdığı subsidiyalar vaxtında çatır. İstər baramaçılıqda, yəni istər digər sahələrdə, vaxtı-vaxtında verir. Böyük yeyintilər var. Yəni, girsin, Maliyyə Naziri girsin. Deməli, hesablama palatası girmiş də böyük yeyintilər tapdı. Nə oldu ki? Yəni, bilirsiniz, Azərbaycanda o nazirlərin ki, yuxarıda qorunması yüksəkdir, o yüksək qorunur. Çünki inamı da kim gətirib? Ramiz Mehdiyevin dəstəsində. Ramiz Mehdiyevin adamıdır. Bir mənalı şəkildə ən çox da narazılıq. Baxın, Azərbaycanda hansı icra strukturlarında xalqın dövlətdən narazılığı varsa, orada mütləq Ramiz Mehdiyevin adamıdır. Başqası mümkün deyil. Səhv etmirəm, siz ötən müsahibənizdə qeyd etdiniz ki, Müdafiə Naziri Zakir Həsənov, Əmək və Əhalinin Sosial Müdafiə Naziri Sahil Babayev, eyni zamanda indi də İnam Kərimov qeyd edilmiş ki, Ramiz Mehdiyevin kadrlardır. Ancaq bu ilin 6 ayına həsr olunan müşavirədə Prezident İlham Əliyev Sahil Babayevin fəaliyyətini təqdir etdi.
Siz isə qeyd etmişdiniz ki, o da Ramiz Mehdiyevin kadrıdır. Bu artıq prezidentin hüququna kimsə toxuna bilmir. Təqdir eləmək ayrı bir şeydir. Yəni, bir ara mən Sahil Babayevnin uzun 2 il varizə apardım. Amma məhkəmələri görəndən sonra Sahil Babayevnin atasına rəhmət oxudum mən. Məhkəmələr ondan da pis vəziyyətdədir. Ramiz Rzayev Azərbaycan məhkəməsini məhv eləyib. Azərbaycanda məhkəmə yoxdur. Açıq şəkildə deyirlər ki, biz siyasi qərar veririk. Yəni ondan sonra mən Dövlət Sosial Müdafiə Fonduna ya Sahil Babayevdə nə inciməliyəm ki? Məhkəmə yoxdur Azərbaycanda. Yəni bu bir mənalıdır. Məhkəmələrin başında kimdir? O, Ədliyyə Naziri Fikrət Məmmədov. Və maraqlıdır odur ki, Ədliyyə Naziri bu ailə yaxın olan bir adamdır. O, Ramiz Mehdiyevin adamı deyil. Amma burada başqa maraqlar var. Ramiz Rzayev, Ramiz Mehdiyevin sağ əlidir. Ali Məhkəmənin sədri. Bütün məhkəmələri təhdid edir ki, biz dediyimizləri eləməsəniz, siz bura gəldi, Ali Məhkəmə onların işini ləğv eləyir, həmin hakimləri cəzalandırır, biraz da yiyəsizləri uzaqlaşdırır. Ona görə də mən o hakimləri başa düşürəm. Onlar açıq şəkildə etiraf edirlər ki, biz bir iki ailəmizin çörəyinə görə bunu eləyirik. Yəni, bilirsiniz, bu o qədər bu adamın Azərbaycana ziyan vurub ki, adam təsəvvür eləyir. Bax, indi mən o məsələyə toxunmaq istəmirdim, amma faqta keçmək məcburiyyətindəyəm. Prezidentə məruzə olunub ki, Ramiz Mehdiyev bunu eləyib yəqin ki. Yəni, bizdə olan məlumata görə ki, bunlara indi bu pensiya məsələsi gündəmə gəlsə, burada güya 350 nəfər Ali Sovetin deputatları var, 50 nəfərdən Naxçıvanın deputatları. Amma heç kəs bunu açmır. Yəni, prezidentin imkanı yoxdur bunu açmağa. Amma mən buradan cənab prezidentə müraciət edirəm. Cənab prezident, sizə saxta məlumat verilir. Əvvəla o 350 deputatın, yəni bu hansın ki bunlar deyirlər, onun artıq 300-dən çoxu sağ deyil. Və əksəriyyəti də bunlar bir mənalı şəkildə bütün rayonların deməli partiya komitəsinin bir inisiativi, rayon xalq deputatlar sovetinin sədri, rayon dövlət təhlükəsizlik orqanlarının rəhbəri, rayon prokurorları, mərkəzi komitənin bütün şöbə müdürləri, Ali Sovetin bütün şöbə müdürləri deputat idilər. Maraqlıdır ki, Konstitusiya Məhkəməsi bütün hüquq mühafizə orqanlarında çalışanların, onların hamısının hüquqlarını bərpa elədi və onlar hamısı pensiya alırlar. Ona görə buna milyardlar lazım deyil, bu yalan məlumat, saxta bir məlumatdır. Cəmi Azərbaycanda bütün Ramiz Mehdiyevin apardığı dava 14 istiqlalçı deputatlandır. Başqa bir şey yoxdur burada. Onların da artıq 17-sini öldürüb axırına çıxdılar. Cəmi 6 deputat qalır, 12-də pensiya yaşı yoxdur hələ. 4 deputatdır. Bu 4 deputatın yaşı, tutalım ki, deyirlər ki, biz, yəni bunu, bu da çox gözəl hazırlanmış bir təxribatdır. Deyirlər ki, bu parlament qeyri legitimdir. Mən sual verirəm, əgər bu parlament qeyri legitimdirsə, Azərbaycan dövlətində onun legitim nə var, hansı hakimiyyət var? Çünki bu parlament onun bayrağın, himinin, gerbin, konstitusiyası haqqında qərarı, müstəqillik haqqında aktı qəbul edib. Əgər bu parlament qeyri-legitimdirsə, onda siz necə legitim olursunuz? Məqsəd burada başqa şeydir. Birincisi, Heydər Əliyevin ən, yəni öz həyatının parlaq səhifəsi saydığı onu 90-cı ilin yanvarından 91-ci ilin oktyabrına qədər olan hissəsini silirlər. Çünki istiqlalçı deputat kimi, yəni bu Sovet rejiminə qarşı, vaxtla çalışdığı rejimə qarşı mübarizə aparıb bu adam. Onun haqqını yedilər, onun haqqına girdilər. O da azmış kimi Azərbaycan dövlətinin qeyri-legitim olduğunu gündəmə gətirdilər. Bunun arxasında böyük bir təxribat durur. Bir Azərbaycanda yəni bu qədər ağıllı hüquqşünas var. Bir oturu fikirləşə bilmir ki, necə olur ki, bunun parlamenti qeyri-legitimdir, amma bu dövlətin bütün üsulları legitim sayılır. Bu necə olur? Özdə nə oldu bu 95-də bu parlament qurtardı, 2000-ci ilin dekabrında birdən-birə bunların bu yadına düşdü. Putin hakimiyyətə gələndən sonra bu sanksiya verilir, bu qərar verilir. Və bu müddətdə də 22 ildir Azərbaycanda olan istiqlalçı deputatlar bu məsələni həll eləyə bilmir.
bizim Hörmət Hacımova Əzimov bunu artıq Avropa Məhkəməsinə aparıb, İnsan Hakları Məhkəməsinə aparıb çıxarıb. İlkin baxışdan da keçib. Yəni bu Azərbaycanın bu qədər yəni hüquqi cəhətdən savadsız sayılmasına şərait yaratmaq kimin marağındadır? Təbii ki Rusiyanın, təbii ki onun buradakı bir nömrəli adamı Ramiz Mehdiyevin və indi də o bazanı yaradıblar, hüquqi bazanı yaradıblar, indi siyasi bazalardır. Siyasi bazada qarşıdurma yaratmaqdır. Qarşıdurma yaratmaqda da bu adam ustadır. Yer gəlmişkən Rusiyanın adını çəkdiniz. Bu arada bugünlərdə bilirsiniz ki, Rusiya Xarici Kəşfiyyat İdarəsinin rəhbəri Sergey Narişkin həm Ermənistanda, həm də Azərbaycanda səfərdə oldu. Onun məqsədi nə idi? Bu, deyirsiniz ki, qarşıdurma yaratmaq istəyirlər. O, İrəvana ona görə getirdi. Ondan əvvəl İranın Ali Təhlükəsiz Şurasının katibi gəldi, Şamxani gəldi. Sonra ABŞ-ın təhlükəsizi Görüs gəldi. Ona görə bunlar Ermənistanı əldə saxlamaq üçün Narişkin ora getdi və Ermənistandan bunlar Azərbaycan üçün mesaj gətirdilər. O mesaj nədən ibarətdir, onu deyə bilmərəm. Amma görünən odur ki, Azərbaycan prezidentinin həddən artıq əmr forması ilə danışması Azərbaycana nələrisə təzyiqlərin xəbər verir. Yəni bu təzyiqlər var ki, Azərbaycan prezidenti Ermənistana qarşı həddən artıq aqressiv şəkildə danışır. Və eyni zamanda Rus sülhməramları ilə bağlı cənab prezident çox kəskin mövqeyini ortaya qoydu. Yəni hadisələrin gedişi göstərir ki, Azərbaycanda qazan qaynayır. Bu qazana ölkə daxilindəki qüvvələr də körükləyirlər. Ölkə xaricində olan, yəni üzdə Azərbaycanla da, amma arxada öz maraqları olan adamlar da var. Yəni oradakı 5-ci kolonun nümayəndələri də Azərbaycan daxilində çatışmamazlıqlar axtarırlar. İstənilən ölkədə çatışmamazlıq var. Mən demirəm Azərbaycan dövlət idealdır. Ən çox tənqid edənlərdən biri də mənəm. Amma dövlət marağı olanda mənim marağım olmamalıdır. Mən geri çəkilməliyəm. O qaynayan qazanda müxalifət qüvvələr varmı? Hansı ki onlar da Rusiya xidmət edir. Yox, orada təkcə Rusiya xidmət edən müxalifət qüvvələri yoxdur. Ümumiyyətlə, qulaq xidmət edən qüvvələr var. Bir də ki, Azərbaycandakı, yəni əgər belə desək, müxalifəti, yəni konstruktiv müxalifət, bəli, onlar həm müharibə dövründə, həm ondan sonra Azərbaycan dövlətinin yanındadır. Mən demirəm, onlar... İndi bunlar deyir, bir avtobus müxalifəti, birinci müxalifəti. Bunlar bunu qəbul eləmək olmaz. Çünki o adamların Azərbaycan dövlətində bu və digər formada əməkləri var. Yəni o partiya sədrlərinin bunu danmaq olmaz. Amma hansılar ki, bu işlərdə Azərbaycanın iki mövqeyini qəbul eləyə bilmirlər, bunlar daha çox burada AXCP və onun tərəfdarlarında olan adamlardır. Bu bir mənalıdır. Çünki bunlar həm sosial şəbəkədə trolluq eləyirlər. Kimlər Azərbaycan dövlətini, Azərbaycanı birliyə çağırır, onun əleyhinə təbliğatlar başlayır. Az qalırlar, bunların imkanı olsa, hətta gedib Putin'in Xamneyə yalvararlar ki, siz birləşin, Azərbaycanı qarışdırın, bu bizim maraqlarımıza uyğundur. Bunlar da xaricdəki yerlərinə, sifarişlərinə raport versinlər ki, ama üstüyən pozulan insan haqlarını tələb edirlər zaman zaman. Əzizim, bu insan haqlarının pozulmasını kim pozur? Niyə onların, bir baxmırsınız ki, o insan haqları pozulanların hamısı Ramiz Mehdiyevin adamlarıdır. Yəni, bunlar o qədər şəbəkələşib ki, bunlar Azərbaycan dövlətinin xərçəngidir. Bunlar artıq Azərbaycan dövlətinin başındadır. Yəni, bunlar ürəyində də var, azdır, əsas başındadır. Bu adamlar yerləşdirib prezident aparatına, parlamentə və məhkəmə orqanına, dövlətin cəmi 3 hakimiyyəti var da, icradır, qanunvericidir, məhkəmə hakimiyyəti. Hər üçündə bunlar yerləşdirilib və bütün cəmaata narı salan həmin qüvvələrdir. Bunlar hamısı bilərəkdən həyata keçirilir. Yəni bunu Azərbaycan bilməlidir. Yəni cənab prezident, ətrafınıza yaxşı baxın, kifayət qədər satqın var orada. Bu, bilirsiniz, profilaktika, prezident həddən çox humanist eləyir. Yəni, profilaktika yolu seçib, vaxtına Mütəllibov da bu yolu seçdi, amma uduzdu. Bu, hansı ki müdaxilə olunmalıdır, cərrahi əməliyyat aparılmalıdır, o cərrahiyə nə həyata keçməlidir.
bu adamlar islah olunan deyil. Çünkü bunlarda olan pul, bunlarda olan heristi, bunlarda olan satkınlık, bunlarda olan ikiyüzlülük, çoxüzlülük, daha az ikiyüz olsa daha hatta. Çoxüzlülük bunlara imkan vermir ki, bunlar dövlətinin yanında olsun, prezidentinin yanında olsun. Bu mümkün olan bir şey deyil. Cənab prezident, yanınıza baxın, Sezar da Brut öldürdü. Ən yaxın adamınızdan siz zərbə ala bilərsiniz. Siz AXC-də daha çox trolların olduğunu qeyd etdiniz. Bəli, Əli Kərimli ən çox, özə çoxu təəssüf ki, qadın adı ilə də, kişi adı ilə də deyir. Onu da Ramiz Mehdiyev ilə bağlısınız, yəni? 19-cu ildəki mitinglər necə oldu ki, birdən-birə AXC ortaya çıxdı? Bir baxın da, Hafiz Sacıyev elan elədi. Niyə onu götürmədilər ki, Əli Kərimli gecə hökumət evinin arxasında bir nazir mavini ilə görüşüb. Fakt. Mən Hafiz Hacıyevdən onu soruşdum. Bəli, o fakt var. Və məlumdur. Niyə onun arxası üçün getmədilər? Çünki Ramiz Mehdiyev qoymur. Ramiz Mehdiyevin deyirsən, Nariş kim bura nəyə gəlir? Nariş kimdir, Paduşevdir, mənim o qız bastırı kimdir. Hamısı Azərbaycanda. Şoyq Azərbaycanı hədələyir. Adam deyir ki, keçmiş Sovet Respublikaları Rusiyanın nəzarətində olmalıdır. Niyə bircə dəfə Zakir Həsənov ona cavab vermədi? Həm Azərbaycan parlamenti. Adam orada çıxış eləyir ki, 15 Respublika, 14 Respublikanın hamısı keçmiş SSR-in nəzarətində olur. Kimdir Rusiyanın nəzarətində keçməlidir. Amma dediyiniz soyqunun elə mətbuatda Kemaləddin Heydərovun yaxın dostu olduğu deyilir. Ona qalsa ən çox böyük dostu Ramiz Mehdiyevin dostlarıdır orada. Narışkin və Paduşevdin onun ən yaxın dostlarıdır. Bütün prezidentin administrasiyası. Dostluq ayrı şeydir, amma dünya dağla da, yəni mən Kemaləddin Heydərovu tanıyıram, illərdir görmürəm, amma onu deyə bilərəm ki, heç vaxt o adam nə Azərbaycan dövlətinə, nə İlham Əliyevə xəyanət edəməyəcək. Bu mümkünsüzdür. Bunun mümkünü yoxdur. Çalışırlar ara qarşıdurma yaratsınlar, çünki axı bunun bir Naxçıvanlı olaraq Naxçıvanlardan kimisə önə çəkməlidir. Güya Ramiz Mehdiyev səfər Mehdiyev istəyirdi, heç istəmirdi. Amma indi olub adam gedib Naxçıvanda oturur, nə bilim mən orada görüşlər keçirir, nə bilim mən. Yəni mən o Heydər Oğuz o məsələlərə toxunub, onlara toxunmaq istəmirəm. Bu təsadüf ola bilməz. Azərbaycanda Ramiz Mehdiyev elədiyi bütün hərəkətlərin hamısı planlaşdırılmış hərəkətdir. Adam bəli, başı bunun çox yaxşı işidir. Mən bunu etiraf edirəm. Aparat işini yaxşı bilir. Amma bu əqrəblə dəvənin məsələsini oxşuyur. Dəvə sudan əqrəbi keçirən, sahili ortada çatanda dəvəni vurur əqrəb. Deyir, axı mən səni keçirtdim. Deyir, mənim xasiyyətimi dəyişə bilmirəm. Ona görə də Ramiz Mehdiyev əqrəbdir. İstənilən vaxt onun imkanı olsa İlham Əliyev də çalacaq, Mehriban Əliyevan da çalacaq. Sevmədiyi orada kimlər var, onlar da çalacaq. Bu bir mənalıdır. Çox sağ olun, Cümşüt müəllim, təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm.